də çörəyin qiyməti ilə bağlı narahatlığa son qoyaq. İl dəyişən zaman bəzən müxtəlif məhsulların qiymətində artım müşahidə edilir. İndidən bəziləri çörəyin qiyməti ilə bağlı narahatlıq hissi keçirir. Amma bu il üçün şad xəbər verək ki, çörəyin qiymətində artım olmayacaq. Psixoloji faktorda mən qeydim ki, insanlar da var ki, yeni gəlir. İndi mən oxuyuram bəzi saytlarda da var ki, qiymətlər qalxacaq. Hər ildə belə bir ajitajla da biz qarşılaşırıq ki, çörəyin qiymətində artım olacaq. Artım müşahidə bizə çox sayılı müraciətlər olur. Amma bizim yerli istehsalımız bu il ardınca Respublikada 2.2 milyon ton daxili istehsal olub, onun da 1.4 milyon tonunu ərzaq buğdası təşkil edir. Ona görə də istənilən qədər də Respublikada daxili ehtiyatı var. Yəni çörəyin qiymətinin artmasını gözlənilmir və buna da lüzum yoxdur.